Azərbaycan ordusunun keçirdiyi əks hücum əməliyyatları nəticəsində işğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları xidməti fəaliyyətini bərpa edib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə məlumat verilib. Bildirilib ki, Zəngilan rayonu ərazisində rayon polis şöbəsinin əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları xidməti fəaliyyətini davam etdirir. Rayon ərazisində postlar qurulub, təhlükəsizlik tədbirləri gücləndirilib.